Xan kəndində de Azərbaycan polisleri ve hərbiçiləri de oradadılar. Yani, Ama hələ bayrağımızı ha. görmürük. Yani belə deyək də, bax, biz demək, yani, o dövrdə İkinci Dünya Müharibəsində Almanya'nın müxtəlif şəhərləri alınırdı. Yani azad alınırdı, faşistlerden azad olunurdu. Ama hamının yadında o Reichstag'a bayrağı saçma kalıp, Bəli. nəinki ayrı-ayrı Yəqin o şəhərlərə. belli bir günə nəzərdə tutulub. Tamamen doğru. Bu bizim için Zəfər Bayramı'nın, bizim Zəfər günümüzün, yani 8 Noyabr'ın davamı olan büyük qələbə olacaktır. O, hesab edirəm ki, xüsusi bir təntənə ilə, xüsusi bir mərasimdən qeyd olunacaqdır. Ben onun detallarını demirəm, yəqin ki, elə olacaqdır. Ona göre de biz hemen günü, bak siz fikir verirsiniz, küçədə bayraqlarla çıxmırıq, gəzmirik. Bəli. İnsanlar daha doğrusu gəzmirlər, belə deyək. O 44 günlük zəfərdəki onun bizə verdiği o belə bir ehtişam vardı İfadə, ifadə. O bəli. hiss edirsiniz mi ki, mesela yoxdu da. Yani 24 saat ərzində belə getdi. Çox Şəhidlərimiz sakit de var, sakit şəkildə biz bu şəkildə qələbələri qəbul qəbul edirik, edirik. həzm Çünkü edirik. sanki belə de ki, belə olmalıydı da. Belə Bəli. bir məsələ. O psixoloji təsirdir. Ama biz məsələnin, yine deyirəm, təntənəli böyük qələbəmizi təntənəli bir gündə bayrağımızı İnşallah. kaldıracaqlar ve biz onu artık adını mən elə bilirəm ki o başka bir adnan olacak. Bu bizim bütün böyük qələbəmizlə müşayiət olunacak. Adını indi necə qoyulacaq dedilər. Herhalde bu daha böyük qələbədir. İnşallah. Çünkü hesab edin ki Reichstag'a bayrak sancılması kimi Qədər Xankəndinə möhtəşəm bir de bize gün. Bəli. düzdür. Reichstag başka bir ölkənin ərazisiydi. Ama bu Ama bizim öz adı zəfərdir. ərazimizdir. Bəli. Bizim Bəli. öyle biz azad etmişik. Öz torpağımızı azad etmişik. Öz torpağımızda öz bayrağımızı kaldırmışız.